Qərbi Azərbaycanın Qarakilisə məntəqəsi istiqamətində son maniyə olaraq qiymətləndirə biləcəyimiz təpələr də hansılar ki, Duluz su anbarının yanında yerləşirlər, orada quraşdırılan iki postumuz tərəfdən nəzarətə götürüldü. Bu sıçrayış üçün artilleriya dəstəyindən istifadə edildi. Buradan yaxşı hava şəraitində doğma vətənimizin parçası Əziz Naxçıvanımızın dağlarını görə bilərsiniz. Düşmən ölkənin şimalı ilə canıbını birləşdirilən Qarakilis-Görüs yolu da gördüyünüz kimi tam ovucumuzun içindədir. Azərbaycan Silahlı Qüvvələrinin bu istiqamətdə, bu açıq yüksəklikdə yerləşən bu dirək buradakı ən maraqlı artefaktlardan biridir. Fikir verə bilərsiniz, burada SSR yazılıb, əvvəlki İttifaq Respublikalarının hüdudlarını müəyyən eləyən bir dirəkdir bu. Erməni tərəfi bunu üst tərəfini, üst qismini kəsib, amma yıxa bilməmişdir buradan və bu tarixi əsər kimi burada qalmışdır. Hər halda Azərbaycan və Ermənistan arasındakı sərhədlərin delimitasiyası vaxtı bu artefakt burada nəzərdə alınacaq.